Sen ölende kim olacak gözlerini bağlayan? Kardeş mi olacak, yad mı olacak? Bu dünyada belki sana en çok ağlayan, en çok ağlattığın kadın olacak. Göz yaşları yudukça baş taşını qəbrində qurcalanıb deyəcəksən, İlahi, ömrüm boyu ağlattığım bu kadın görən necə saxlayıb bu qədər göz yaşını? Bircə kərə nə saçını oxşamışam, nə gözünü silmişəm, gözlərimə batır indi saçlarının hər dəni. İllər boyu bu kadına mən axı dərd vermişəm, indi görən niyə çəkir dərdimi? Bu kadın baş taşımı öpüb sığallamaqdansa, yumruğu ilə döysə, döysə yaxşıdır. Qəbrimin üstündə ağlamaqdansa, məni söysə yaxşıdır. Yeri, yeri qara paltarlı kadın, kiri, kiri qara paltarlı kadın, bu qəbirdə min qəbirdən biridir. Baş taşımı bəsdi bastın bağrına, bütün mən ağlayanlar kirli, sən də kirli, qəbrim damır, ağlama.